Akademik Zərifə Əliyev adına liseyin şagirdləri Bakı Ali Neft Məktəbində olublar. Onlar təhsil ocağındakı şəraitlə tanış olublar. Məktəblər təhsillərini bu ali təhsil mərkəzində davam etdirməyə böyük maraq göstərirlər. Universitet öz tədris imkanlarını genişləndirir. Hər il yeni fakültələr əlavə olunur. Məsələn, neft sektoru üzrə ixtisaslaşmasına baxmayaraq, bu il bu Ali Neft Məktəbində yeni olaraq alternativ enerji mənbələri fakültəsində yaradılacaq haqqında məlumat almışam. Azərbaycanın ən prestijli universitetlərindən biri olaraq mən burada təhsil almaq istəyirəm və inanıram ki, gələcək karyeramda bu universitetin çox böyük rol olacaqdır. Mənim ən böyük arzularımdan biri bura qəbul olmaq və burada təhsil almaqdır. Və mən bu ali təhsil müəssisəsini bitirib ölkəmizdə yararlı, bu sahədə yararlı mütəxəssis olmaq istəyərdim. Bakı Ali Neft Məktəbinin indiki tələbələri arasında da akademik Zərifə Əliyev adına liseyin məzunları var. Bura keçməyimdə əsas məqsəd o idi ki, burada təhsil ingilis dilindədir. Keçən professional şəkildə ingilis dilini öyrəndikdən sonra artıq ixtisasımıza bağlı fənləri öyrənməyə başlamışıq. Kimya mühəndisliyi ona görə seçmişəm ki, daha geniş perspektivləri var və ümid edirəm ki, gələcəkdə Azərbaycanın kimya sahəsinə töhfələrimi mən də verə bilərəm. Burada olduğuma görə çox xoşbəxtəm, çünki təhsil səviyyəsi, müəllimlərin tələbələrlə münasibəti məni doğrudan da qane elədi. Öz ixtisasımla bağlı çoxlu planlarım var. Ümid edirəm ki, universitetimizi, ali məktəbimizi yaxşı səviyyədə təmsil edərəm. Liseyin direktoru Mehriban Vəliyeva bildirib ki, Bakı Ali Neft Məktəbində keçirilən görüş şagirdlərin arzularının reallaşdırılması üçün böyük zəmin yaradır. Təhsil ocağının akademik Zərifə Əliyev adına liseyin məzunları olan tələbələrindən razılığını açıqlayan rektor Elmar Qasımov əminliyini bildirib ki, onlar Bakı Ali Neft Məktəbinin adını hər yerdə ucaldacaqlar. Bakı Ali Neft Məktəbi ölkədə yüksək səviyyəli mütəxəssislər hazırlamaqla məşğuldur. Təsadüfi deyil ki, tələbə qəbulu üzrə Dövlət Komissiyasının imtahanlarında ən yüksək bal toplayanlar məhz bu təhsil ocağını seçirlər. Yaqut Tapdıq qızı Könül Əliyeva, Elvin Hacəliyev, CBC.